Xanım, 1 il öncə ciddi panik ataklar keçirdim. 3 ay davam keçirtdim, 3 ay davam etdi. İndi yenə həvəssizlik və içimdə qorxu var. Demək ki, siz necə tam bərpa olmamısınız da. Demək ki, baxın, həvəssizlik varsa, içinizdə bir qorxu varsa, birincisi yenə də hər zaman fizioloji olaraq insan baxmalıdır. Mən nə dərəcədə sağlamam? Müayinələrdən keçmək. Həkimlər artıq sizə özləri tutan nevropatoloqdur, endokrinoloqdur, kardioloqdur. Birinci onların müayinəsi, hansı vitaminlar mı, minerallar mı çatışmır bəlkə. Çünki onlarda da bir disbalans olduqda insanda həvəssizlik də ola bilər, yorğunluq da ola bilər. Bəlkə hələ hormonlarla bağlı dəyişiklik olduqda yenə də disbalans balans pozulduqda orada da qorxu ola bilər. Yəni birinci buna baxmaq lazımdır. Bunlarda hamısı qaydasındadırsa, onda artıq məsələndə burada əlbəttə ki, diaqnozun qoyulması qəşəng olar. Məsələn, nevropatologiya, psixoterapevt, psixiatr diaqnoz qoysunlar ki, nədir sizdə? Hə, məsələn də ola bilər, nə deyim sizə, tutalım da, həvəssizlik içinizdə qorxu. Bəlkə nevroz deyəcəklər sizə. Bəlkə deyəcəklər ki, müəyyən qədər sadəcə təşvişlisiniz, heç pozuntu da yoxdur bəlkə burada, başa düşdünüz? Yəni, həkim konkret diaqnoz qoyandan sonra daha asan da olur ki, adam anlayır ki, nədir, nə deyil, başa düşdünüz? Yaxşı, baxın, tutalım, içinizdə qorxu var, həvəssizlik var. Yenə də qorxu daim olması buna bir şeylər səbəb olub da, nələrsə bir hadisələr falan, bir xroniki stres falan buna təsir edib, bu formalaşıb sizdə. Düzdürmü? Bax, o stres nə ilə bağlı idi və yaxud psixotravma nə ilə bağlı idi? Bax, ora baxmaq, onların üzərində çalışmaq, mütəxəssislə təbii ki, daha gözəl olar, düzdür? Qorxu yenə, aşırı daim qorxu varsa insanın içində, yenə də, bu çox vaxt nevrotik kateqoriyadır. Bu, yəni ki, o insanlardır ki, harada psixoemosional olaraq insan yetərincə inkişaf etməyib. Yenə də, bu o demək deyil, intellekt səviyyəsi aşağıdır falan, yox. Ola bilər yenə də intellekti insanın normal səviyyədədir, lap super səviyyədədir, işi, gücü, ailəsi, hər bir şey var. Amma daxildə daimi qorxu var. Bu odur ki, bu insan psixoemosional olaraq hansısa yaşda ilişib qalmış olub. Bildiniz necə? Zaten bu elə idi. Sadəcə hansı stresli situasiyalar, psixotravmalar bunu üzə çıxarıb. Üzə çıxarıb ki, siz hələ bilib zamanında, burada individuasiya baş verməyib. İndividuasiya nədir? Ümumiyyətlə, hər bir insan öz həyatında müəyyən etapları keçməlidir. Bu, simbiozdur, separasiyadır və individuasiyadır. Separasiyanın öz dönəmləri var, valideynlə. Simbioz nədir? Valideynlə uşağın bitişik olması. Yəni, bu illərlə uşaq böyüdükcə yavaş-yavaş qopur. Düzdürmü? Olur müstəqil bir şəxs, sərbəst, müstəqil bir insan olur. Orada ancaq individuasiya yarana bilir. İnsan sərbəst, azad öz seçimlərini edə bilir, qərarlarını verə bilir. Heç kəsdən qorxmur, çəkinmir, ay utanır, ay nə bilim, qərar verəndə ay fikirləşmir, ərim nə deyər, qardaşım nə deyər, o ki nə deyər, bu nə deyər. Rahatca normal qərarını verir. Yəni ki, başa düşdünüz necə? Tam müstəqil bir insandır. Bax, insan tam müstəqil bir şəxs olduqdan sonra, məsələn də, belə deyim sizə, burada xroniki stres nəticəsində, məsələn də, bu insan həyatında xroniki stres illərlə yaşamaz. O bunu bir şəkildə çözər. O bir şəkildə o durumu yoluna qoyar ki, o stresli situasiya bitsin. Psixotravma məsələn yaşayıbsa, tutam individuasiya artıq varsa, artıq insan tam inkişaf edibsə psixoemosional olaraq, individuasiya baş veribsə, lap psixotravmada olubsa, o psixotravmatik situasiyada da müəyyən qədər özünə dəstək və yaxud kimlərdənsə dəstək istəməsini də hələ bil ki, mümkün olacaq. Çünki psixika, siz necə, orada donmuş, qalmış çox uzun müddət olmayacaq. Əksər hallarda da belə deyil. Yenə bu çox individualdır. Yenə çox insanlar bir-birindən ayrılır. Amma individuasiya o qədər, individuasiya varsa, orada biz artıq atırıq da kənara hansısa bir pozuntuların olmasını. Pozuntu varsa individuasiya yoxdur. Yəni, tutalım da, qaçınan pozuntudur, asılı pozuntu, asılı şəxsiyyət pozuntusu, nə bilim, narsistik, borderline, isterik, şizotipik, şizoid,
Yəni pozuntular çoxdur da, düzdür, antisosial. Yəni bunların heç birində, yəni 12 pozuntunu götürsək, 12 pozuntunun heç birində individuasiya orada baş tutmayıb. İnsan o dərəcəyə, o inkişafa gəlib çatmayıb. Psixoterapiya nədir? Bir də görürsən insanlar aylarla ən yaxşı halda da, tutalım, məsələn, narsistik şəxsiyyət pozuntusu olan insanlar, klaster 1-ni götürək də, borderline falan, bax, bunlara niyə illərlə lazım olur? Çünki orada psixoemosional olaraq, yenə də o insan işi, gücü, intellekt, hər şey ola bilər. Bu o demək deyil, o barədə insan inkişaf etmiş ola bilər. Amma psixoemosional olaraq, məsəl üçün, klaster 1-ə aid olan insanlar hardadılar? Təxminən 3 yaş, 9 yaş arasıdırlar. Ona görə onların yetişdirilməsi psixoemosional olaraq illəri alır. Başa düşdünüz necə? Ona görə, məsələn, narsistik insanlar ümumiyyətlə bir nadir hallarda müraciət edirlər, sırf özlərinə görə. Düzdür? Yəni ki, baxın, sözümü nəyə gətirib çıxarmaq istəyirəm? Bu qorxudan danışırdıq. Qorxu belə bir şeydir. Qorxu daim varsa, yaxşı psixotravma olub tutalım. İnsan bir travmatik situasiya yaşayıb, həqiqi mənada və psixotravma alıb. Və doğrudan orada heç bir dəstək normal olmayıb o anda. Çünki sənə yaxşıca qəşəng dəstək olunanda travmatik situasiyada o psixotravmaya demək olar ki, çevrilmir. Sənin həyatını yönləndirmir. Gecələr yuxuva sənin o kabuslar girmir. Yəni də indi psixotravmalarda müxtəlif özünü göstərə bilərdi, müxtəlif simptomlarla, flashbacklarla falan. Neysə, mən indi o qədər geniş mövzudur ki, bax, o dir həvəssizlik. Həvəssizliyin səbəbi nə ola bilər? Yəni də indi fizioloji problemləri kənara qoysaq, həvəssizliyin səbəbi o ola bilər ki, hansısa tələbatlarından insan hələ bir demək olar ki, xəbərsizdir. Var o tələbatları, çoxdandır onları tüfürüb, göz yumub, heç baxmır da. Fizioloji ola bilər tələbatlar var. Məsələn, intim həyatla bağlı, seksual həyatla bağlı tutalım. Bu insanda tutalım yetişkin bir insandır, amma o qədər travma onu öz içinə çəkib ki, o qədər xroniki stres içindədir ki, məsələn, bu tələbat unudulub gedib harasa, çox arxa planlara, düzdürmü? Amma bədəndə hələ bu proseslər var ki, bədən müəyyən qədər bunu tələb edir. Məsələn, başa düşdünüz? Yəni, çox şey ola bilər. Həvəssizlik bir sözlə oradan gəlir ki, insan öz həyatını tam yaşamır. Yarımçıq yaşayır, yaxşı halda yarımçıq yaşayır. Bilirsiniz necə? Konkret müəyyən tələbatlarını ödəyir, yeməkdir, içməkdir, məsələn, bunları eləyir, yuxudur, bunları eləyir. Tutalım, evin təmizliyidir, indi qadındırsa bunları eləyir, bir çox şey eləyir, ola bilər. Amma mənəvi olaraq dəyər, məsələn, görmür, məsələn, diqqət görmür, qayğı görmür və özü də bunu özünə vermir. Özü də özünə bunları vermir, sevgi. Yəni bunlar, bu tələbatlar, yəni ki, bəlkə tək bir insandır, bəlkə yalnızdır, bəlkə illərdir yalnız insandır, heç kəs tutalım yoxdur da, sevdiyi bir insan yoxdur, illərlə. Yəni bu da bizim təməl tələbatlarımızdandır. Bizim təməl tələbatımızdır ki, insan hələ bil həyatda cüt olsun. Başa düşdünüz necə? Düz deyə, cüt olmaya bilərsən sən müəyyən müddət. Amma illərlə sən hələ təksənsə, burada həvəssizlik ola bilər. Yəni, məyusluq var burada. Həvəssizlikdə çox vaxt nə var? Məyusluq var. Nə eləsə bağlı insan məyusluq yaşayır. Niyə belədir? Nədən belədir? Açan düzələcək, heç vaxt düzəlməyəcək, çarəsizlik hissi var. Allah bilə nələr var orada. Çox şey ola bilər orada. Səbəbə baxmaqdır. Hər zaman, bu siz mənə məsələn, disli həvəssizliyi var və qorxu var içimdə. Düzdür? Bu nədir? Bu artıq nəticədir. Nələrinsə nəticəsidir bu, bildiniz? Bəs səbəblər, bilirsiniz nə qədər şey ola bilər? O qədər. Onu ancaq siz danışsaq biz bilərik nədir səbəblər.